Президент Российской Федерации Владимир Владимирович Путин. Rusiya prezidenti Vladimir Putin qondarma referendumun nəticəsi olaraq Donetsk, Lugansk, Zaporojye və Kherson vilayətlərinin Rusiya birləşdiyinə dair müqavilə imzalayıb. Müqaviləni qondarma Donetsk Respublikasının rəhbəri Denis Pushilin, qondarma Lugansk Respublikasının rəhbəri Leonid Pasichnik, Zaporojye vilayətinin rəhbəri Yevgeni Balitski və Kherson vilayətinin rəhbəri Vladimir Saldo imzalayıblar. İmzalanan sənədlər oktyabrın 3-də və 4-də Dövlət Duması və Federasiya Şurası tərəfindən təsdiqlənməlidir. Между Российской Федерацией и Донецкой Народной Республикой. Российской Федерацией и Луганской Народной Республикой. Запорожской области.